ölkənin dırnaq arası vitse prezidenti Mehriban Əliyevaya səsləndirəm. Mehriban Əliyeva, ikinci Qarabağ müharibəsində iqid oğullarımız, kasıb balaları getdi canları ilə torpaq aldılar. Şəhid olanları oldu, qazi olanları var. Və bu şəhid ailələrinə yardım eləmirsən, məlum məsələdir. Və qazilərə də yardım göstərmirsən. Bəs sənin bu polislərin, sənin sevimli Lyubimçikin, Vilayət Eyvazov nəyə görə görəsən qaziləri döydürtdürür? Nəyə görə Mingəçevirdə şəhid bulağı sökülür və qazilər etiraz edir, Mingəçevir polisi onları döyür? Nəyə görə Gəncədə qazilər döyülməlidir? Bu uğursuz siyasətinizi nə ilə cavab verə bilərsiniz? Və necə? Mehriban Əliyeva, oğurladığım milyardları qoyuram hələ ki bir qırağa. And ola Allaha ki, vaxt gələcək, səni azadlıq meydanında deyəcəm ki, ayrılıqdan yana kaç şarkı varsa, bu akşam hepsini çal benim için. Bütün zarar ziyanın hesabı benden. Bütün milletin hayfını sende oradan alacağım. Mehriban Əliyeva. Eləcə də sənin kızlarının. Çünkü İlham Əliyev dibildi. Buna başa düşdük. Adam özünü idare edə bilmir. Adam ailəsini idare edə bilmir. 10 milyonluq Azərbaycan xalqını necə idarə eləsin? Sənsən bugünləri Azərbaycanı idarə edən və ona görə də hapsini çalacaqsan mənim için.